Bu problem dünyada ən ağır qaraciyər xəstəliklərinin səbəbi hesab olunur. Heç kim ondan sığortalanmayıb. Bəzi vərdişlər bu təhlükəni biraz da yaxınlaşdırır. 25 dekabrda gözünüz bizdə olsun. Ümumi zəiflik, yorğunluq, iştahanın itməsi, oynaqlardakı ağrı, sidiyin rənginin dəyişməsi bu əlamətlər qaraciyərdə virus xəstəliklərindən xəbər verir. Virus xəstəlikləri isə təəssüf ki, gələcəkdə xərçəngə gətirib çıxarda bilər. Bu barədə Yaşamaq Gözəldir də danışacaq. Doğrudanmı kofe qaraciyərdə hepatitin qarşısını alır? Bəs hansı vitamin qaraciyərdə problem yaradır? Dəyərli mütəxəssis, yüksək ixtisaslı hepatoloq Könül Mahmudova canlı yayında suallarınızı cavablandıracaq. Suallarınızı verin, dərdinizə dərman tapın.